Əziz dostlar, ölkəmizdə bugün İnsan Hüquqları günüdür və elə bu münasibətlə də ilk dəfə olaraq maraqlı bir sərgi baş tutub. Bu sərgi, bəli, vəkillik peşəsinə uşaqların gözü ilə, bax, belə bir başlıq altında keçirilir. Çox maraqlıdır ki, hüquq anlayışı özü mücərrəd anlayışdır və uşaq psixologiyası hələ hüquq anlayışını necə dərk edir, necə başa düşür, hələ üstəlik də ki, əslində, izah olunması uşaqlıq yaşlarının bu yaxşı bir hadisədir. Amma rənglərin dili ilə uşaqlar bu başa düşdükləri, vəkilliyi, insan hüquqları mövzusunu nə cür canlandırıblar? Bax, bunun özü çox maraqlıdır. Məncə, biz sərgiyə bir virtual səyahət edək, baxaq görək hansı rəsmlər var. Azərbaycanda ilk dəfə İnsan Hüquqları gününə həsr olunan Vəkillik Peşəsi Uşaqların Gözü ilə adlı Uşaq Rəsim Sərgi Müsabiqəsi və Qarabağ Dirçəliş Fonduna dəstək aksiyası keçirilib. İnsan Hüquqları gününə həsr olunmuş rəsim sərgisində gənclərin uşaqların çəkdiyi 80 rəsm əsər nümayiş olunub. Bu rəsimlərin hər birində demək olar ki, haqq-ədalət prinsipi öz əksini tapıb. Sərgidə əsasən gənc rəssamlar iştirak edir və əslində bu Vəkillər Kollegiyasının bu təşəbbüsü birinci növbədə cəmiyyətdə vəkillik peşəsindən marağın artılmasından ibarətdir. Hesab edirik ki, son illər ərzində ölkəmizdə məhkəmə hüquq sahəsində aparılan islahatlar, vəkillik sahəsində aparılan islahatlar peşəmizi heyli populyar etmişdir. Məlum olduğu kimi ölkədə vəkillərin sayı artır, vəkil qurumlarının sayı artır və bizə çox maraqlıdır ki, bizim gənclərimiz, gələcək vəkillər, hüquqşünaslar bunlar bizim peşəni necə görürlər, necə yanaşırlar? Vəkillərin, hüquq müdafiəçilərinin və gənc rəssamların iştirak etdiyi sərgidə qonaqlar nümayiş edilən rəsimlər haqqında öz təəssüratlarını bölüşüblər. Bugünkü sərgi olduqca maraqlıdır və bu uşaqların əl işinə baxırıq. Hər biri bir belə beynin məhsuludur. Ondan sonra bu gənc istedadların fantaziyalarıdır. Və biz burada indi, belə desək, müəyyən qədər həyat təcrübəsi olan, savadı olan insanlar bəzi rəsimlərin qarşısında durmuşuq və o gənclərin yaratdığı fantaziyanın açılması ilə bağlı, açılışı ilə bağlı fikir mübadiləsi edirik və düzdür, onun yaratmaq istədiyi və demək istədiyini tam başa düşə bilmirik, tuta bilmirik, amma olduqca maraqlı məqamlar tapırıq burada, görürük. Vəkillər Kollegiyası, Rəsmə İttifaqı çox, belə deyim ki, bir mütərəqqi bir işə imza atıblar. Və bu həm də hüquq siyasəti sahəsində, ölkəmizə bu sahədə böyük istihadlar gedir və uşaqların gözü ilə buna baxmaq, onların əl işləyinə buna baxmaq çox maraqlıdır. Düşünürəm ki, bütün iştirak edənlərin hər birinin dərin marağa səbəb ola biləcək. Həm rəssam alimlərdən, həm də peşəkar rəssam vəkillərdən ibarət münsiflər heyəti tərəfindən rəsimlər qiymətləndirilib və qaliblər seçilib. Sərgi 4 gün davam edəcək və giriş hər kəs üçün sərbəstdir. Tərlan Mahmudova, Orxan Ağazadə, Tələsər.